İlqar Zeynallıdan gəlin danışaq. Əziz şəhidləri biz unutmayaq. Cəlilli kəndinin adı sanıdır. Tovuz rayonunun qəhrəmanıdır. Cəlilli kəndində məktəbə gedib, sonra da həkimlik yolunu seçib. Hərbi həkimliyi seçibdir özü. Bütün müəllimlərin gözüydü, gözü. Hər yerdə qazanıb öz hörmətini, ləyaqətlə edib o xidmətini. Döyüşüb ilk aprel döyüşlərində, vətənin ən ağır, çətin günündə. Döyüşdə xüsusi yeri var idi. İlqar yoldaşların xilaskarı idi. Harda yaralı var, qaçırdı ora, yardım eyləyirdi yaralılara. Çalışdı həm gündüz, həm də gecələr, yox idi gözündə qorxudan əsər. Ən çətin yerlərə gedib girirdi, oradan yaralını xilas edirdi. Tovuz döyüşləri başlayan zaman cəbhəyə yollandı heç dayanmadan. Hətta məzuniyyətdən imtina etdi. Gedib döyüşlərdə iştirak etdi. Düşmən məqsədinə çata bilmədi. Tovuza addım da ata bilmədi. Əksinə düşmənlər əzildi o gün. Yüzlərlə düşmən məhv edildi o gün. Polad Həşimovla çiyin-çiyinə, o da qalxdı şəhidlik zirvəsinə. Tökülən o qanlar hədər olmadı. Şəhidlərin qanı yerdə qalmadı. Bu döyüş zəfərin carçısı oldu. İti qovan kimi düşmən qovuldu. Tovuz döyüşünün qəhrəmanları, sizsiniz zəfərin qığılcımları. İyulda dünyaya gələn qəhrəman, elə iyulda da köçdü dünyadan. Yaddaşlarda qaldın gülər üzünlə, hər bir kəs fəxr edir bugün sizinlə. Hər bir kəs fəxr edir bugün sizinlə.